Salam Zöhrə Sıraz blogunun əziz, dəyərli, hörmətli izləyiciləri. Mən bugün sizə riyaziyyatın ən məşhur mövzularından birini izah edəcəm. Daha doğrusu, həndəsənin ən məşhur mövzularından birini izah edəcəm. Fikir verirsəm, mən həndəsəyə aid videolar az çəkirəm. Çünki həndəsə adətən imtihanlarda çox istifadə olunmur, amma ağırlığı bu andan sonra həndəsəyə də verməyi düşünürük. Əgər sizin həndəsədən problemləriniz varsa, hansısa mövzuda çətinlik çəkirsinizsə, mütləq şəkildə mənə məlumat verin. Mən mümkün olduğu ən qısa zamanda ya video şəklində, ya digər bir şəkildə sizə cavab verəcəyim və mənə çox yaxşı olar ki, zəif olduğunuz mövzuları mənə bildirin və mən həmin mövzuları sizə izah edim. Bizim bugünkü mövzumuz circle-dır. Circle nədir? Çevrədir. Dostlar, çevrə nədir? Müstəvi üzərində bir nöqtədən eyni məsafədə olan nöqtələr çoxluğuna deyilir çevrə. Həmin nöqtəyə çevrənin mərkəzi, sentri, o məsafə isə çevrənin radiusu deyilir. Bu bizim çevrəmiz olsun. Bu bizim sentrimiz olsun. Dostlar, buradan çevrənin istənilən nöqtəsinə qədər olan məsafə sabitdir və radiusa bərabərdir. Dostlar, çevrədə sonsuza radius var. Radiusların sayını limitləyə bilmərik, nəyəsə yığa bilmərik. Mən bugün sizə danışmaq istəyirəm bu sirkulun bəzi propertiləri, bəzi xassələri haqqında. Sizə danışmaq istədiyim birinci xassə ondan ibarətdir ki, çevrənin radiusu ona çəkilən tangent line-a, yəni toxunana, toxunma nöqtəsində perpendikulyardır. Yəni, R elə perpendikulyardır. Dostlar, çevrənin radiusu toxunma nöqtəsində toxunana, yəni tangent line-a perpendikulyardır. Sizə ikinci danışmaq istədiyim property isə ondan ibarətdir ki, biz Bir nöqtədən, tutaq ki, A nöqtəsindən circle-a ən çoxu 2 dənə tangent line çəkə bilərik və bu pointlə tangent pointləri arasında distance eynidir. Yəni, AB bərabərdir AC-yə. Bu iki distance bir-birinə bərabərdir. Mən çevrənin sentrini qeyd etsəm, radiuslarını çəksəm, radiusların artıq biz tangent line-ə perpendikular olduğunu bilirik də və bu pointlə sentri əlaqələndirsəm, bu A o düz xətti bisektor olacaq, tən bölən rolunda çıxış edəcək. Bu iki bucaq bir-birinə bərabər olacaq. Üçüncü sizə demək istədiyim property interior angle property-dir. Interior angle nədir dostlar? Interior angle daxilə çəkilmiş bucaq deməkdir. O nədir? Bu bucağın vertexi circle-un üstündə olur. Bunun tərəfləri də vətər olur. Circle-un vətəri olur. Vətər nədir? Circle-un üstündən iki nöqtəsini birləşdirən düz xəttdir. Dostlar, burada bu bucağa deyirik interior angle. Bu bucaq söykəndiyi qövsün, yəni arkın dərəcə ölçüsünün yarısına bərabər. Bu alfa-dsa, bura olacaq alfa bölünsün 2. Sizə dördüncü olaraq danışmaq istədiyim property central angle property-dir. Central angle. Dostlar, central angle adından göründüyü kimi mərkəzi bucaq deməkdir. Mərkəzi bucaq nədir? Bunun sentri mərkəzdədir, tərəflərdə radiusdur. Bu isə söykəndiyi arkın dərəcə ölçüsünə bərabərdir. Central angle söykəndiyi arkın dərəcə ölçüsünə bərabərdir. Dostlar, sizə demək istədiyim 5-ci property isə circle-un içinə çəkilmiş quadrilateral-ın, yəni 4 bucaqlının propertisidir. Əgər biz circle-un daxilinə 4 bucaqlı çəkmişiksə və onun bucaqlarını alfa 1, alfa 2, alfa 3, alfa 4 ilə işarə etmişiksə, onda bu opposite angle-ların cəmi bir-birinə və 180 dərəcəyə bərabərdir. Alfa 1 üstə gəl alfa 3 bərabərdir. Alfa 2 üstə gəl alfa 4-ə, üstə gəl alfa 4-ə, o da bərabərdir 180 dərəcəyə propertimiz var bizim. Yəni, siz görürsünüz ki, circle-un içində quadrilateral çəkilib, avtomatik şəkildə siz coğraltıqla deyə bilərsiniz ki, bunların cəmi, qarşı bucaqların cəmi 180 dərəcədir. Uşaqlar, əgər bir dənə bucaq circle-un diametrinə söykənibsə, həmin bucaq mütləq şəkildə 90 dərəcə olmalıdır. Circle-ın diametrinə söykənən bucaq 90 dərəcə olmaq məcburiyyətindədir. 7-ci sizə demək istədiyim property isə second line ilə tangent line-ın əmələ gətirdiyi bucağın propertisidir. Tangent line dostlar öyrəndiniz ki, toxunan düz xəttdir. Second line isə
kəsən düz xətt deməkdir. Buranı A, B, C, D ilə işarə etsək, bu arka N, M desəm, mən B, A, C bucağını tapmaq üçün B, M, D arkından B, N, C arkını çıxıb yarıya bölməliyəm. Eyni property 2 second line üçün də keçərlidir. Yəni, mən circle-a 2 dənə second line kəsən, yəni kəsən düz xət çəksəm, bu A, B, C, D və K ilə işarə etsəm, bu arkı N, M ilə işarə etsəm, B, A, D bucağını tapmaq üçün C, M, K arkından B, N, D arkını çıxıb 2-yə bölməliyəm və bu şəkildə rahatlıqla mən B, A, D bucağını təyin edə bilərəm. İndi mən sizə circle-ın İçində kəsrən düz xətlərin əmələ gətirdiyi bucaqlar haqqında danışacağım. Bizdə bu keyslərdə second line-lar circle-un xaricində idi. Bəs bu line-lar circle-un daxilində olarsa, bizim property-miz nə şəkildə olacaq? Bu bizim circle-umuz olsun, bu da bizim line-larımız. Bunların A, pointlərimiz A, B, C, D, Y ilə işarə edir. Bu arka M deyirəm, buna da N. Bu A, Y, B bucağını tapmaq üçün bucaq A, Y, B bərabərdir. Biz bu dəfə toplayıb yarı böləcəyik. A, M, B üstə gəl. D, N, C qövsü bölünsün 2. Bu 2 qövsün dərəcə ölçüsün toplayıb yarıya bölməklə biz rahatlıqla kəsişən burada yaranan A, Y, B bucağının dərəcə ölçüsünü təyin edə bilərik. Dostlar, sizə bir property deyəcəm. Həmin property ondan ibarətdir ki, əgər circle-ın bətərləri bir-birinə bərabərdirsə, bura AB yazaq, bura CD yazaq, bura MN yazaq. Əgər AB bərabərdir CD, bərabərdir MN olarsa, onda burada yaranan arklar da bir-birinə bərabər olacaq. Yəni, AMB arkı bərabər olacaq C, ANB arkı bərabər olacaq C, MD arkına. O da bərabər olacaq N, K, M arkına. Biz bu property-ləri öyrəndik. İndi isə gəlin bunların tətbiqi ilə həll olunan bir neçə suala baxaq. Dostlar, mən sizə circle-lar haqqında property-ləri verdim. Daha doğrusu circle-larda bucaqların, qövüslərin property-lərini verdim. Onları misal həll eləmək, öyrətmək üçün isə onlara sizə example-lar verəcəm. Gəlin example-larımıza bax. Birinci example-ımızda bizdə 27 dərəcəni verib. 27 dərəcəyə bucaq, 30 dərəcəyə bucaq verib. A və B bucaqlarının ölçülərini, yəni dərəcə ölçülərini təyin etməyimizi istəyir. Dostlar, bu 27-dirsə, bura 54 olacaq nəyə görə? Çünki bu interior angle-dır, vertex-i circle-un üstündədir və tərəfləri də vətərdir. Ona görə bu, söhkəndiyi arkın yarısıdır. Demək, arkımız 54-dür. A bucağı daxı bu arka söhkən, baxın, tərəflərinə baxın, bunun vətərlərinə. Circle-un kəsişmə nöqtələri arasında qövs 57 dərəcədir. Bu 57 çıxanı tapmaq üçün, 54 çıxanı tapmaq üçün 54-ü 2-yə bölürük, 57, 27. Deməli, A-mız 27-ymiş. Bəs beyni necədir? 30 dərəcəyə nəzər salsaz, demək, burada 60 dərəcədir. Çünki bu, yəni interior angle-da söhkəndir, arkın yarısıdır. Bura 60-dırsa B daxılı söhkənib. B olacaq 60 bölünsün 2, bərabərdir 30 dərəcə. Dostlar, mən ümid edirəm ki, sizin artıq interior angle-la bağlı problemləriniz qalmayacaq. Interior angle görürsünüzsə qabağında arkı tapın və ona uyğun mütləq şəkildə sizin həllinizdə bir proses olacaqdır. Əsas məsələlər qarşısında arkın dərəcə ölçüsünün tapılması ilə bağlıdır. İkinci məsələmizə nəzər yetirək. Bizə bir dənə interior angle verdik, 46 dərəcədir. Demək, bunun söhkəndiyi qövs neçədir? 46 vur 2, 92. Bura 92-dirsə, A daxı bizdə burada central angle-dır. O da elə söhkəndiyi arkın dərəcə ölçüsünə bərabər olmalıdır. Deməli, bizim A-mız da 92-dir. Dostlar, indi isə gəlin 3-cü misalımızın həllinə baxaq. 3-cü misalımızda bizə nə verib? Y, F-i tapmalıyıq və bu A, O, burada K yasa, A, O, K bucağının dərəcə ölçüsünün 98 dərəcə olduğunu bilirik. Nəyə necək, dostlar? O, K-nın O, A ikisi də radiusdur. Deməli, bu B
bərabər yanlı üç bucaqdır. Onda bu bucaq def olmaq məcburiyyətindir. Çünki bərabər yanlı üç bucağın bərabər tərəflərini söykəndə bucaqlar bərabərdir. Üç bucağın da daxili bucaqların cəmi 180 daxil. Demək f üstə gəl, f üstə gəl 90, 8 bərabər 180-ə. 2 dənə f bərabərdir. 180-dən 98 çıxsa 82, f nəyə bərabərdir? 41-ə. Bizim f-imiz oldu 41. Dostlar, bu f də 41-dir də, kefimiz də 41-dir. Mən sizə bir şey demişdim. Baxın, bu diametrdir, bu diametrdir. Diametri söykənən bucaq 90-dır demişdim. Diametri söykənən bucaq 90-dırsa, bunların da cəmi 90 olmalıdır. Çünki right triangle-da o əqüt angle-ların iti bucaqların cəmi 90 olur. Demək y üstə gəl 41 bərabər 90-a, y bərabər 90 çıx 41-ə. Deməli, y-imiz nəyə bərabərdir? 90-dan 41 çıxanda 49 qiymətini alırıq. Deməli, bizim y-imiz 49-a bərabərdir. Dördüncü məsələmizdə sizə məşhur bir property dedim. Əgər biz görürsək ki, çevrənin içinə 4 bucaqlı çəkilib, onun qarşı bucaqlarının cəmi 180 dərəcədir. Deməli, y üstə gəl 4y bərabərdir 180-ə. Onda 5y-imiz 180, y-imiz isə 36 olar, düzdür mü? Y-imiz 36, bura 36-dır. Bu 36-dırsa, bunun söykəndiyi arq neçədir? 72-dir daha, çünki interior angle arkın yarısıdır. Bura 72-dirsə, bu F daxı central angle-dir və o da A, S arkına söykənib. Onda F-imiz də 72 olmalıdır. F-imiz də 72-yə bərabərdir. Mən ümid edirəm ki, arklarla bağlı, bu diqrilərlə bağlı, bucaqların dərəcə ölçün tapılmasına bağlı problemlərimiz azaldı. Əhəmiyyətli hissəsə həll oldu. Amma yenə də sən suallarını mənə göndərəcəksən və mən həmin sualların həllini mütləq şəkildə sənə çatdıracağım. Növbəti videolarımızda görüşənə dək.